COVID-19 infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə Azərbaycanda xüsusi karantin rejiminin müddəti noyabrın 1-nə dək uzadılıb. Bu barədə Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən həftə sonu ictimai nəqliyyat və metro fəaliyyət göstərməyəcək. Azərbaycanda 32 yaşlı jurnalist Oğuz Altay vəfat edib. O, bir müddət əvvəl COVID-19 infeksiyasına yoluxmuşdu. Ailəsi jurnalistin vəfat xəbərini təsdiqləyib. Bugün Azərbaycanda COVID-19 infeksiyasına 4241 nəfər yoluxub, 3366 nəfər sağalıb, 43 nəfər vəfat edib. Bu barədə Nazirə Kabineti yanında operativ qərargah məlumat verib. Məlumata görə son sutkada COVID-19 əleyhinə 101.101 vaksin vurulub.